Yaşasın Türkiyə Azərbaycan qardaşlığı. Bütün dünya yaxşı bilir ki, Xocalı və Xankəndi Azərbaycandır. Güclü bir ordun varsa, masada qalib olmaq şansın var. Düşməndə qorxu yaratmış ordu isə şəhidlərin və qazilərin sarsıcı şücaəti ilə varlığını sübuta yetirib. Yeni sabah az xəbər verir ki, bunu hərbi analitik M5 Müdafiə və Strategiya jurnalının Qafqaz və Orta Asiya üzrə nümayəndəsi Alparslan İmamqulu deyib. O bildirib ki, növbəti boşaldılacaq ərazilərdə Ermənlərə əlavə vaxt versək hər yeri minalayacaqlar. Şəhidlər ölməz, vətən bölünməz şüarı boşuna deyilməyib. Bu torpaqların gerçək sahibləri onun üçün daimi diri ali şəhidlik məqamına yüksələnlər və Da da bu uğurda canından keçməyə hazır olanlardır. Onlarsız siyasət boş və mənasızdır. Ordu dövlətin onurğa sütunudur. Ona görədir ki, ölkə rəhbərinə də ali baş komandan ünvanı ilə xitab edilir. Bu səbəbdəndir ki, əskərimizin atdığı hər bir həmlətdən sonra siyasi iradənin tələblərinə muvafiq olaraq ərazilərimiz çək bir güllə atılmadan belə təmizlənə bilməkdədir. Çünki düşmən əks təqdirdə murdar donuz cəsədlərinin balta ilə parçalanacağını çox yaxşı bilməkdədir. Laçın, Sus və Zabuq artıq ordumuzun nəzarətindədir. Gələcəkdə də Erməni terrorçularından boşaldılmalı ərazilərimiz var. Keçmiş Ağdərə, Xocalı, Xankəndi və bir sıra strateji əhəmiyyətli ərazilərimiz tam olaraq terrorçulardan təmizlənəcəyi gün yaxındır. Amma növbəti icraatlarda Bu erməni separatçılarına imtiyaz olaraq vaxt tanımaq olmaz. Çünki baxmayaraq ki, terrorçu qüvvələr o ərazilərdən təmizlənir. Onlar öz yerlərinə minalanmış sayələr buraxırlar. Bu sayələrin təmizlənməsi çox çətin və uzun illər tələb edən bir prosesdir. Xüsusilə də minaların professional xəritələrlə bastırılmaması düzəldilməsi mümkünsüz fəsaddlar ortaya çıxarmaqdadır. Əmənnərlərin laçını tərk edərkən evləri yandırması, meşələrə od vurması ekoloji terrordur. İstifadə edilə biləcək əsas yolların minalanması beynəlxalq konvensiyalara zidd davranışdır. Onlar buna görə öhdəlik daşıyırlar. Növbəti boşaldılacaq ərazilərə vaxt tanınmalı, dərhal boşaldılması tələb edilməlidir. Əks halda insanlarımız zərər görəcək.